وَلَا تَحْسَبَنَّ اللّٰهَ غَافِلًا عَمَّا يَعْمَلُ الظَّالِمُونَ أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على رسول الله وعلى آله وأصحابه وأزواجه وأتباعه بإحسان إلى يوم الدين رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي أما بعد Bugün inşallah İmam Nevevi'nin 40 hadis kitabından 18. hadisi götürürük. An Ebi Zerrin Cudnub ibn Cunade ve Ebi Abdurrahman Muaz ibn Cebel radıyallahu anhuma an Resulillahi sallallahu aleyhi ve selleme kal İttaqillaha haythuma kunt ve etbi'i seyyiyete alhasenete temhuha ve khaliqin nase bi khuluqin hasen Ravahu Tirmizi ve kal hadithun hasen ve fi ba'din nusak hasenun sahih. Demeli hadisi iki sahabe rivayet edilir. Ebu Zer radıyallahu anh, bir de Muaz bin Cebel radıyallahu anh, Peygamber sallallahu aleyhi ve sellem bile buyurmuştu ki, harda olursansa ol, Allah'tan kork ve pisliğin ardınca derhal yaxşı əməl ilə ki, o pisliği silib aparsın, yani yaxşı əməlin o pisliği silib aparsın ve insanlarla gözəl davran. Ve hadisi de İmam Tirmizi rahimahullah rivayet eləmişdi. Hadisdə Peygamber sallallahu aleyhi ve sellem ne deyir? İttaqillaha haythuma kunt. Deyir, harada olursansa ol. Yani hansı məkanda, hansı yerdə olursansa, hansı vaxtda, hansı zamanda olursansa Allah'tan qorx. Yani Allah'tan qorxmaq, təqvalı olmaq, yani müsəlmana vacib olunmuş bir əməldir. Həmçinin təqva o qədər önəmlidir ki, hətta Allah Subhanahu taala Quran-ı Kərimdə peyğəmbərlərə belə təqvalı olmağı əmr edir. Peyğəmbər sallallahu əleyhi və səlləm Allah Subhanahu taala deyir ki, "Ya eyyuhen nebi ittaqillah." Deyir ki, "Ey Allahın elçisi, ey peyğəmbər, Allah'tan qorx." Yani təqva çox önəmlidir və təqva barəsində də Quran-ı Kərimdə çoxlu ayələr var. Allah Subhanahu taala Quran-ı Kərimdə deyir, deyir ki: "Və men yettəqillaha yec'al lahu məxraca və yerzuquhu min heysu la yahtasib." Deyir ki, kim Allahdan qorxarsa, yəni kim təqvalı olarsa, Allah onu gözləmədiyi yerdən ruzisini verər. Və onun üçün hər bir işdən çıxış yolu göstərər. Başqa ayədə Allah Subhanahu taala deyir ki: "Və men yettəqillaha yukeffir anhu seyyiatihi ve yu'zim lehu ecra." Deyir ki, kim Allah'tan korkarsa, yani kim təqvalı olarsa, Allah onun günahlarını bağışlayar ve derecelerini artırar. Ve başka bir ayet Allah Subhanahu taala deyir ki, "O men yettaqillaha yec'al lehu min emrihi yusra." Deyir ki, kim Allah'tan korkarsa, Allah onun işlerini asanlaştırar. Yani təqvalı olmak çok önemlidir. Həmçinin Allah Subhanahu taala Quran-ı Kerim'de ne deyir? Əməllərin qəbul olma şərtlərindəndir ki, yəni əməl təqva üzərində olsun. Yəni təqva üzərində olmayan əməl qəbul deyil. Bunu hardan bilirik? Quran-ı Kərimdə ayədə Allah Subhanahu deyir ki, "İnnəmə yətəqəbbəlullahu minəl muttəqin." Allah ancaq və ancaq müttəqilərdən əməli qəbul edir. Yəni təqva üzərinə olmayan bir əməl qəbul olmur. Necə ki, Habil və Qabilin qissəsində Allah Subhanahu taala Qabilin kəsdiyini, Qabilin qurbanını qəbul eləmədi, amma Habilin qurbanını qəbul elədi. Niyə? Çünki Habil təqva üzərində eləmişdi, amma Qabil təqva üzərində eləməmişdi. Və ayə də, Maidə surasında olan ayə də onların qissəsində nazil olub ki, "İnnəmə yətəqəbbəlullahu minəl muttəqin." Həqiqətən də ancaq Allah Subhanahu taala təqvalı olanlardan qəbul edir. Yəni ola bilər ki, sən iki dənə əməl eləyirsən. Bu gün bir yaxşı əməl elədin, sabah bir yaxşı əməl elədin. Bugünkü əməlin təqva üzərində olmadı, ancaq sabahki əməlin təqva üzərində oldu. O təqva üzərində olan əməl qəbuldur, amma təqva üzərində olmayan əməl qəbul deyil. Ona görə kiçik əməldə eləyəndə, xırda əməldə eləyəndə çalışmalısan ki, təqva üzərində eləyəsən. Çünki sənə qalanda o olacaq. Necə ki, o üç nəfərin qissəsini bilirik ki, Peyğəmbər sallallahu əleyhi və səlləm üç nəfər haqqında deyir ki, dağa girmişdilər, mağaraya girmişdilər dağda. Və sonra bir daş mağaranın qapısını bağlayır. Hərəsi elədiyi bir əməli gətirir. Və onlardan da birinə deyir, deyir ki, qohumu və yaxud da əmsi qızı ondan evlənmək istəyirdi əmsi qızından. Qız da istəmirdi. Sonra qızın ehtiyacı olur, gəlir əmsi oğlundan pul istəməyə. Əmsi oğlu da ona deyir ki, pul verirəm, amma zina qarşılığında. Artıq zinaya yaxınlaşanda qız deyir ki, Allahdan qorx. Yəni təqvalı ol. Və bu söz ona təsir eləyir. Allahdan qorxur və pulu verir və onu buraxır. Zina eləmir. Və deyir ki, Allahımma deyir, əgər mən həqiqətən də bunu sənin rızan üçün elədimsə, o daşı çək və daş çəkilir. Yəni, subhanallah, təqva üzərində olunan əməl qəbul olur və onun da qarşılığı var. Yəni, Allah subhanallah əməlləri puça çıxartmaz.
Yani Allah subhanahu onun karşılığını sana bu dünyada veyahut da ahirette veyahut da olsun ki, hem bu dünyada hem de ahirette verir. Təqva ne demektir? Veyahut da Allah korkusu ne demektir? Təqva o demektir ki, Allah'la veyahut da Allah'ın əzabı ile, Allah'ın qəzabı ile özün arasında bir sədd çəkmək demektir. Yani o səddi necə çəkirsən, Allah'ın əmr etdiklerini yerine getirirsən ve Allah'ın qadağan elədiklerinden de çəkinirsən. Ve bu da təqvadır. Yani Allah'a itaat eləmək, Allah'ın əmirlərini, vacibləri yerine getirmək ve Allah'ın qadağan elədiklerinden de çəkinmək. Ve bu da təqvadır. Həmçinin Əbu Səid Xudri radiyallahu anhu Peygamber sallallahu aleyhi ve sellem'e deyir ki, ya Resulullah, mənə nəsiyyət elə. Peygamber sallallahu aleyhi ve sellem deyir ki, sənə təqvalı olmağı nəsiyyət edirəm. Həqiqətən də təqva bütün xeyrin başıdır. Yəni bütün xeyrin başı təqvadır. Təqva haqqında Abdullah ibn Məsud radiyallahu anhu deyir ki, təqva Allaha itaat eləmək, ona asi olmamaq, Allahı zikr etmək və onu unutmamaq, Allaha şükür etmək və ona nankorluq etməməkdir. Və Ali radiyallahu anhu təqva haqqında deyir ki, deyir, Allah'ın nazil etdiyi kitaba və sünnəyə əməl etmək, az olanla qane olmaq və bir də Allahla qarşılaşacağın günə hazırlanmaq deməkdir. Və Ömər ibn Abdüləziz rahiməhullah təqva haqqında deyir ki, təqva Allah'ın haram buyurduqlarından çəkinmək və vacib buyurduqlarını yerinə yetirməkdir. Və Talq ibn Həbib rahiməhullah deyir ki, təqva Allah'ın nuru üzərində, yəni Quran və sünnəyə uyğun olaraq, savabını da Allah'dan umaraq, Allah'a itaat eləmək və həmçinin də Allah'ın nuru üzərində, yəni Quran və sünnəyə uyğun şəkildə Allah'ın əzabından qorxaraq, Allah'a asi olan işlərdən çəkinməkdir. Həmçinin Abu Hurayra radiyallahu anhu bir kişi Abu Hurayra radiyallahu anhu'dan soruşur ki, təqva nədir? Abu Hurayra radiyallahu anhu'na deyir ki, sən heç deyir, yolda tikan olan bir yolla getdin mi, çoxlu tikanlar olan, deyir, hə, deyir, nə inədin, deyir ki, tikanları təmizlədim. Abu Hurayra radiyallahu anhu deyir ki, təqva da budur. Yəni, səni Allah'ın rızasına çatmağa mani olan hər şeyi təmizləyirsən, bütün haramlardan çəkinirsən. Əbu Dərdə radiyallahu anhu deyir ki, insanın təqvasının kamilliyi ondadır ki, ən xırda günahlardan belə çəkinsin, hətta özünə halal göründüyü, lakin haramlığına ehtiyat etdiyi işlərdən də çəkinməlidir ki, özü ilə haram işlər arasında bir sədd çəksin. Həmçinin İbn Ömər radiyallahu anhuma deyir ki, mən özümlə haramlar arasında halal işləri çəkdim ki, harama düşmüyüm. Həsən Əl-Basri rəhməhullah deyir ki, müttəqilər haramlığına dair şübhə etdikləri bir çox halal şeyləri tərk etdiyinə görə təqvaya yiyələnmişlər. Və Sufyan ibn Uyeynə rəhməhullah deyir ki, müttəqilər çəkinilməsi vacib olmayan işlərdən çəkindiklərinə görə müttəqi adını almışdılar. Və təqvanın da yeri qəlbdir. Necə ki, Peyğəmbər sallallahu aleyhi ve sellem 3 dəfə qəlbini göstərib deyir ki, işarə edib deyir ki, ət-təqva həhuna, ət-təqva həhuna, ət-təqva həhuna. Yəni, təqva buradadır, təqva buradadır, təqva buradadır. Və sonra Peyğəmbər sallallahu aleyhi ve sellem nə deyir? İttəqillə heyth məkunt və ətbi'is-seyyətəl həsənətə təmhuhə. Bir pis iş görəndə onun ardınca dərhal yaxşı bir iş gör ki, həmin o pis iş, o günah əməl silinsin. Çünki yaxşı əməl, pis əməli silib aparır. Necə ki, Allah subhanahu taala Quran-ı kərimdə deyir ki, İnnəl həsənəti yudhibnəs-seyyət. Həqiqətən də savablar günahları silib aparır. Yəni, sən bir yaxşı iş görürsən, dalınca da bir pis iş görürsən, dalınca da yaxşı bir iş görürsən, yəni o sənin pis işinin silinib aparmasına bir səbəbdir. Allah subhanahu taala başqa bir ayədə deyir ki, kim bir pis iş görər və ya özünə zülm edər, sonra Allahdan bağışlanma diliyərsə, Allah bağışlayandır və rəhimlidir. Və yaxud da Allahın bağışlayan və rəhimli olduğunu görər. Və bu xüsusda da ayələr də çoxdur, həmçinin dəlillər də çoxdur sünnədə. Necə ki, Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, sahabələrinə sizlərdən birinin evinin qabağında bir çay olsa və o həmin çayda gündə 5 dəfə yuyunsa, onun bədənində bir çirk qalar mı? Deyirlər ki, yox ya Rasulullah, Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, 5 vaxt namaz da belədir ki, insanı günahdan təmizləyir. Və həmçinin Peyğəmbər sallallahu aleyhi ve sellem zinakar bir qadın haqqında deyir ki, itə su verdiyinə görə Allah subhanahu onu bağışladı. Yəni, yaxşı bir əlmələ görə Allah subhanahu onun elədiyi o bir pis əməlləri, günah əməlləri silib apardı. Və həmçinin
Sahabelerden biri Peygamber sallallahu aleyhi ve sellemin yanına gelir. Şeyh Albani rahmetullah bu hadisi danışanda ağlayırdı. Peygamber sallallahu aleyhi ve sellem yanına gelir, deyir ki, ya Resulullah, deyir, divarlarla örtülü bir bostana girdim. Orada bir kadın var idi. Deyir, kadınla her şeyi elədim. Yani kişi öz zövcəsinlə eləyə biləcəyi her şeyi elədim. Ancaq cimadan başqa. Yani kadın buranın naməhrəm kadındır. Bostanın içine girir. Kadın görür. Ve deyir, kişi öz zövcəsinlə eləyə biləcəyi her şeyi mən o kadından elədim. Yalnız cima eləmədim. Yani böyük zinanı eləməyim. Ve Peygamber sallallahu aleyhi ve sellem ona deyir ki, sən deyir, bizlə namaz qıldığın cemaatda. Sahabe deyir ki, bəli ya Resulullah, deyir ki, Allah səni bağışladı. Ve sonra Peygamber sallallahu aleyhi ve sellem bu ayəni oxuyur ki, İnnel hasenati yuzhibne seyyiat. Həqiqətən də yaxşı əməllər pis əməlləri silib aparır. Ona göre bir günah eləyəndə, bir pis əməl eləyəndə, bir yaxşı əməllə dəstəmaz al, namaz qıl. Məsələn, bu bidət deyil. Yəni məşru bir şeydir, şəriətdə gələn bir şeydir. Yəni günah elədin, dəstəmaz al, iki rükət namaz qıl. Dəstəmaz namazı qıl. Və yaxud da iki rükət namaz qıl. Və yaxud da bir yaxşılıq elə. Və yaxud da sədəqə ver. Və müsəlman qardaşına təbəssüm elə. Yəni günahlardan heç bir, yəni savab işlərdən heç bir şeyi kiçik tutma. Nəzik Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, hətta deyir müsəlman qardaşının üzünə gülümsəmək olsa belə. Yəni heç bir şey, heç bir yaxşı əməli kiçik tutma. Çünki ola bilsin ki, o əməllə, yəni o əməli sən ixlasla eləyərsən, həqiqətən də Allah rızası üçün eləyərsən və o əməllə də cənnətə girərsən. Çünki az əməl, ixlasla olunan az əməl, riyakarlıqla olunan çox əməldən xeyirlidir. Çünki ixlasla olunan az əməl Allah qatında qəbuldur. Və o əmələ görə sən əcr qazanırsan. Və olsun ki, o əməldən dolayı da, bir əməldən dolayı, olsun ki, bir əməldən dolayı sən qiyamət günü gələsən, cənnətə girəsən. Necə ki, Əli radiyallahu anh deyir ki, Allah subhanahu taala iki şeyi də gizlədib. Övliyalarını öz qulları arasında gizlədib. Bir də ki, öz razılığını salih əməllər arasında gizlədib. Yəni, sən bilmirsən ki, hansı əməl sənə Allahın razılığını qazandıracaq. Ona görə nəyi bacarırsansa elə. Yəni, fikirləşmə ki, bu əməl balacadır, bunu eləməyin, bunun savabı azdır, yox. Yəni, nəyi bacarırsansa elə. Və kiçik günahlar, təbii ki, yəni, yaxşı əməlləri, kiçik günahları silib aparır. Amma böyük günahlara isə təbii ki, tövbə lazımdır. Və böyük günahlar nədir? Böyük günahlar da, yəni, şəriətdə bütün cəza gələn günahlar, istər dünyada cəza olsun, istər qəbirdə cəza olsun, istər ahirətdə cəza olsun, hansı günaha cəza gəlibsə, hansı günaha lənət gəlibsə, o günahlar böyük günahlar sayılırlar. Və günahların kiçik və böyük olması da Quran-ı Kərimdə də keçir. Allah Subhanahu Kəhf surəsində deyir ki, o gün günahkarlar deyəcəklər ki, bu necə kitabdır ki, kiçik və böyük heç bir günah buraxmadan hamısını yazıb. Və böyük günahlarda 5 qismə bölürlər alimlər. Birincisi o günahdır ki, Peyğəmbər sallallahu əleyhi və səlləm o günahı eləyənə lənət demişdi. Məsələn, bir müsəlmanın malını mənimsəmək və yaxud da ölü üçün vayşüvən eləyib ağlamaq və yaxud da qadının qaşını alması və s. Və yaxud da rüşvət vermək, rüşvət almaq. Və ikincisi o günahdır ki, şəriət tərəfindən onu edilənə, o həmin günahı eləyənə bu dünyada cəza var. Məsələn, zina eləyənə, içki içənə, oğurluq eləyənə və s. Və üçüncüsü o günah ki, onu edənə axirət günü cəza gəlib. Məsələn, faiz yemək, zəkat verməmək və s. Dördüncüsü o günahdır ki, imanın aradan qalxmasına gətirib çıxara bilər. Necə ki, Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, biriniz özü üçün istədiyini müsəlman qardaşı üçün istəmədiksə, iman etmiş olmaz. Və beşincisi də o günahdır ki, onu edən cənnətə girməyəcək. Necə ki, Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, dedikodu yayan cənnətə girməz. Necə ki, Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, dəyyus cənnətə girməz və s. Və bunlar da böyük günahlardır. Ki bunlar da, yəni böyük günahlardan da həqiqətən çəkinmək lazımdır. Və İbn Rəcəb rahiməhullah çox maraqlı bir qissə rəvayət eləyir. Bu qissəni də Əbu Cəfər Əs-Saihdən rəvayət eləyir ki, Həbib Əbu Muhammed adlı bir şəxs, yəni ticarətçi olur və insanlara həmişə faizə pul verir. Və bir dəfə o, yəni uşaqlar toplaşıb oynayan bir yerdən keçəndə uşaqlar ona baxıb deyirlər ki, faiz yiyən gəldi. Və o da çox utanır bu sözdən. Və sonra çox utanır və ağlayır və deyir ki, yarım, deyir, sən, mən deyir, bu işi gizlində eləyirdim, amma bu o qədər pis işdi ki, deyir, sən məni açdın, ifşa elədin, hətta uşaqlar belə mənə belə deyirlər. Və əməlindən çox peşman olur. Gəlir evə, bütün mal dövlətini çıxardır, deyir ki, yarım, deyir, mən sənə əsrinəm, bunun hamısını sənə yolunda sədəqə verirəm. Və
Və həqiqətən də çıxarır bütün nəyi varsa kasıblara paylayır Allah yolunda və faiz əməlindən tövbə eləyir və başlayır ibadət eləməyə, olur abid biri. Və sonra yenə həmin uşaqlar oynayan yerdən keçəndə uşaqlar bir-birinə deyirlər ki, abid həbib gəlir. Və yenə də ağlayır, deyir ki, Allahım, deyirsən, istədiyini alçaldırsan, istədiyini də ucaldırsan. Həqiqətən də alçaltmaq da, ucaltmaq da yalnız sənin əlindədir. Və sonra Peyğəmbər sallallahu əleyhi və səlləm nə deyir? Deyir ki, "Və xaliqin nəsə bi xuluqin həsən." Deyir ki, insanlarla gözəl əxlaqla davran. Yəni insanlarla gözəl şəkildə davran. İnsanlarla gözəl əxlaqda davranmaq da hər bir müsəlmana vacibdir ki, belə eləsin. Peyğəmbər sallallahu əleyhi və səlləm dua eləyib deyərdi ki, "Allahım, mənə ən gözəl əxlaq nəsib et. Onun ən gözəlini ancaq sən bəxş edə bilərsən və onun pisindən məni uzaq et." Məni onun pisindən ancaq sən uzaqlaşdıra bilərsən. Və insan da başqalarınla, yəni özünlə necə rəftar olunmağı istəyirsə, başqalarınla da o cür rəftar eləməlidir. Və həmçində bu xüsusda da yəni, Peyğəmbər sallallahu aleyhi və səlləmi örnək götürməliyik. Allah subhanahu Quran-Kərimdə deyir, "Laqad kana lakum fi rasulillahi uswatun hasanatun liman kana yarjullaha wal-yawmal akhir." Deyir ki, Allahın rəsulu sizlərə, Allaha və axirət gününə inananlara və Allahı çoxlu zikr edənlərə gözəl nümunədir. Başqa bir ayədə Allah spontanına deyir, innəkə lə alə xuluqin azim, deyir, həqiqətində sən böyük əxlaq sahibisən, Peyğəmbər sallallahu haqqında deyir. Və Ayşə radiyallahu anhədən soruşanda ki, Peyğəmbər sallallahu aleyhi və səlləmin əxlaqı barəsində deyərdi ki, onun əxlaqı Quran idi. Peyğəmbər sallallahu aleyhi və səlləm demişdi ki, mən ancaq gözəl əxlaqi dəyərləri kamilləşdirmək üçün göndərilmişəm. Peyğəmbər s.ə.v. gələndə ərəblərdə gözəl əxlaq da var idi, pis əxlaq da var idi. Peyğəmbər s.ə.v. bu pis əxlaqdan təmizləyirdi cəmiyyəti. Həmçinin Sufyan ibn Uyeynə rəhməhullah deyir ki, Rasulullah sallallahu aleyhi və səlləm bəşəriyyət üçün ən böyük meyardır. Bütün işlər onunla, onun əxlaqı, həyat tərzi və tutduğu yolla müqayisə edilir. Bu meyara müvafiq olan işlər haqq, ona müxalif olan işlər isə batil sayılır. Və bu hədistə də Peyğəmbər sallallahu aleyhi ve sellem hər bir müsəlmana insanlarla gözəl əxlaqla davranmağı əmr eləyir. Məsələn, bu o demək deyir ki, yəni, bütün həmişə mülayim olursan, müsəlmana həmişə mülayim olmaq lazımdır. Yox, hərdən məsələn insan qəzəblənə də bilər. Necə ki, Peyğəmbər sallallahu aleyhi ve sellem görəndə ki, kimsə şirk eləyir və yaxud küfr eləyir və yaxud da Allahın haqqları tapdalanır, o zaman Peyğəmbər sallallahu aleyhi və səlləm qəzəblənərdi. Ancaq ümumən Peyğəmbər sallallahu aleyhi və səlləm həmişə mülayim olub, həmişə gözəl, əxlaqlı olub. Həmçinin biz də elə olmalıyıq. Və əxlaqlı olmaq da cənnətə girməyə bir səbəbdir. Və Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, sizin ən xeyirliniz əxlaqı ən gözəl olanlarınızdır. Və başqa bir hədisdə Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, sizin mənə ən sevimli və qiyamət günü məclisimə ən yaxın olanınız əxlaqı ən gözəl olanlarınızdır. Və başqa bir hədisdə Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, heç bilirsiniz adamın cənnətə girməyinə ən çox səbəb olan amil nədir? Allah qorxusu və gözəl əxlaq. Allah subhanahu taala bizi eşidib faydalanlardan eləsin və bizim də əməllərimizi və qəlblərimizi islah eləsin. Və sallallahu ala nəbiyyinə Muhammed.